son 1 il ərzində aparılan beynəlxalq tədqiqatlar onu göstərir ki, narkotik maddələrin istifadəsində aydın şəkildə artım var bütün ölkələrdə. Xüsusilə də bu əlçatan narkotik maddələrə aiddir. Məsələn, spirtli içkilər, siqaretlər, həmçinin çətənə bitkisi, xüsusilə də o ölkələrdə harda ki bu legaldır və yaxud əlçatandır və s. Amma eyni zamanda da biz öyrəndik ki, demək daha ağır asılılıqlara səbəb olan narkotik maddələr, məsələn, heroin, opioid tərkibli dərmanlar və s. onların istifadəsində çox maraqlı dəyişikliklər baş verdi pandemiya dövründə. Bu da birbaşa olaraq istifadəçilərin sağlamlığına, həm psixi, həm fiziki sağlamlığına təsir edən faktorlar ortaya çıxartdı. Qlobal narkotiklara dair sorğu, həmçinin Avropa Monitorinq Mərkəzinin apardığı regional tədqiqatlarda ortaya çıxan nə oldu ki, məsələn, heroin istifadəçiləri və yaxud opioid tərkibli dərman istifadəçilərinin məcbur marketdə pandemiya dövrü baş verdiyi dəyişikliklərə əsasən, daha doğrusu dəyişikliklərə cavab olaraq, həmin şəxslər digər daha fərqli narkotik maddələrin əldə edilməsinə can atmağa başladılar. Çünki təbii ki, başa düşürük pandemiya başlayanda müəyyən trafik yolları dayandı, qaçalmaçılıq dayandı. Bir müddət yalnız pandemiyanın ilk aylarında bəzi ölkələrdə ümumiyyətlə bu baş vermədi. Məsələn, Avstraliyadan olan tədqiqatlar göstərir ki, onlarda ümumiyyətlə pandemiyanın başlaması, hətta ölkəyə uçuşların giriş-çıxışın dayandırılması belə narkotik maddələrin aparılmasına, qaçalmaçılığına heç bir təsiri olmadı. Amma Azərbaycanda və ümumiyyətlə Orta Asiya və Transkafqaziya regionunda bu bir müddət bir dayanma oldu. Və həmin o dayanma müddətində insanlar məcburiyyətdən hansılar ki müalicəyə əl çata bilmirdilər, onlar yeni narkotik maddələrdən istifadə etməyə başladılar və tədqiqatlar, xüsusilə də Avropa Monitorinq Mərkəzinin apardığı tədqiqat göstərdi ki, Azərbaycanda çox ucuz keyfiyyətli metamfetamin yaranmağa başladı, klandestin tərkibli metamfetamin və bu da əksərən demək venadaxil narkotik istifadəçilərinin heroindən keçdiyi narkotik maddə oldu. Bir müddət təəssüf ki, həmin maddənin müalicəsi tamamilə fərqlidir. Yəni o opioid tərkibli maddə deyil. Bizdə mövcud, nəinki bizdə, ümumiyyətlə Transkafqaziya və Orta Asiya regionu mövcud olan əsas müalicə metodu məhz opioid və opiat narkotiklar üçün nəzərdə tutulubdur. Həmin narkotik maddələrin bədənə göstərdiyi təsir metamfetaminin göstərdiyi təsirdən fərqlidir. Ona görə eyni müalicə növü yaramır metamfetamin istifadəçiləri üçün. Amma pandemiyanın, yəni məsəl üçün bu baxımdan yaratdığı digər bir maraqlı faktor da həm də ondan ibarət idi ki, narkotik maddələrin onlayn satışı, xüsusilə də onlayn qara bazarda satışı genişləməyə başladı. Ümumiyyətlə bu fenomen, yəni onlayn marketlərin yaranma fenomeni artıq mövcuddur, təxminən bir 10 ilə yaxındır və bir sıra məşhur qara bazarda, yəni onlayn qara bazarda ona illegal internetdə demək olar, çünki həmin onlayn marketlərdə satılan məmulatlar əksərən illegal məmulatlardır. Narkotik maddələr də həmçinin. Yalnız həmin qara bazarda, pandemiya vaxtı qara bazarda olan satış mənbələrinin inkişafını, yəni boomunu gördük biz faktiki olaraq. Çox geniş yayılma baş verdi. Bu təbii ki, ona gətirib çıxardı ki, insanlar artıq əgər çıxış varsa, məsələn, biz bilirik ki, Qafqaz regionunda, Gürcüstanda son illərdə güclü inkişaf gedir onlayn marketlərdə və çox istifadəçilər, hansılar ki, hökmən deyir ki, ciddi asılılıqlardan əziyyət çəkirlər, amma mütəmadi istifadəçilər onlar üçün bu daha rahat bir yoldur. Narkotik maddələri onlayn almaq və təbii ki, orada özünüzə təsəvvür edə bilərsiniz. Yəni məsəl üçün açıq küçə qara bazarında təbii ki, tamam başqa atmosferdir. Orada daha çox təhlükə var, daha çox zorakılığa məruz qalma şansları var və yaxud aldığınız maddənin tərkibi ilə bağlı illegal olduğu üçün əminlik yoxdur və s. Amma onlayn marketlərdə bu faktorlar xeyli azalmış olur. Onlayn sifariş edib poçtla həmin maddələri almaq olur. Təbii ki, pandemiya dövrü bütün başqa sferalarda baş verən digitalizasiya narkomarketlərdə də, yəni narkotik maddələrin satışı marketlərində də baş verdi. Bizim apardığımız tədqiqat 2020-ci ilin ortalarında may ayından iyul ayına qədər oldu və biz həmin müddətdə
Azərbaycanda narkotik maddələrin müalicəsini və servisləri, xidmətləri təklif edən şəxslərlə, mütəxəssislərlə, həkim-narkoloqlarla, psixi sağlamlıq ekspertləri ilə, psixoloqlarla və s. fokus qrup demək intervyuları apardıq 2 ay müddəti ərzində. Və xeyli maraqlı nəticələr əldə elədik və o nəticələr bizə göstərdi ki, pandemiya dövründə əvvəlki kimi cəmiyyətin ən marginal, ən həssas qrupları pandemiya dövrü ən çox zərər çəkmiş qruplar olaraq qaldılar. Bu o deməkdir ki, məsələn, narkotik istifadəçiləri həmin periodda müalicəyə müraciət edə bilmirdilər. Bakıda baş verən maraqlı tendensiya ondan ibarət idi ki, ümumiyyətlə Azərbaycanda cəmi 6 dövlət tərəfindən maliyyələşdirilən, bütün Azərbaycan üzrə dövlət tərəfindən maliyyələşdirilən cəmi 6 müalicə mərkəzi vardır. Onlardan ikisi Bakıdadır və əksər peşəkarlar Bakıda işlədiyi üçün rayonlardan Bakıya çox güclü axın var idi. Həm də burada göstərilən müalicənin daha yaxşı keyfiyyəti olduğu üçün, daha çox mütəxəssis olduğu üçün və s. Və bizim tədqiqatda ekspertlər danışırdılar ki, rayonlardan olan güclü axının nəticəsində burada fəaliyyət göstərən həmin o 2 müalicə mərkəzinə insanları yerləşdirməyə imkan yox idi, şərait yox idi. Eyni zamanda məsələn gigiyena qaydalarına riayət etmək çətinləşdi. Elementar məsələn məsafə saxlamaq, maska təklif etmək, gələn necə deyir, yeni pasientlərə və s. bunlar çox gərginləşdi. Bu tədqiqatın bizə əsas göstərdiyi nə oldu? Ciddi mütəxəssis çatışmazlığı, ciddi müalicə mərkəzlərinin sayında olan çatışmazlıq oldu. Üstəlik də nəzərdə saxlamaq lazımdır ki, pandemiya dövründə xüsusilə ilk aylarda şəhərlər və rayonlar arasında yollar bağlı idi Azərbaycanda və təbii ki, rayondan məsələn Bakıya gəlmək, müalicəyə gəlmək istəyən insanlar məcbur demək polis əməkdaşlarının köməyi ilə buna necə deyir, müraciət etməli olurdular. Bu da başa düşürük ki, heç də həmişə arzu olunan bir gedişat deyil. Yəni polis işçilərinin, hüquq mühafizə orqanlarının narkotik istifadəçiləri ilə birbaşa təmasda olması təbii ki, digər gözlənilməyən və yaxud arzu olunmayan deyək nəticələrə aparıb çıxarır. Daha intensiv orada müşahidə baş verir təbii ki. Bunun üçün registrasiya tələb olunur. Təbii ki, anonimlik tamamilə itir və s. Amma eyni zamanda da onu qeyd etmək lazımdır ki, yəni beynəlxalq donorlar, beynəlxalq təşkilatlar Azərbaycanda həmin o müalicənin daha doğrusu uğurlu tətbiqi üçün müəyyən maliyyə dəstəyi ayırmışdılar. Məsələn, Qlobal Fond və yaxud Birləşmiş Millətlər Təşkilatının narkotik və kriminal üzrə ofisi. Qlobal Fondun təşəbbüsü ilə Azərbaycanda outreach deyilən sosial işçilər var, hansılar ki, Qlobal Fondun deməli dəstəyi ilə, amma maliyyəsiz, təmənnasız olaraq narkotik istifadəçilərinə təmiz şpritslər paylayırdılar pandemiya dövründə. Maskalar və yaxud lazım olan, xüsusilə də vena daxili narkotik maddələrin istifadəsi üçün lazım olan preparatlar, deyək ki, qeroin maddəsinin hazırlanması üçün təmiz qaşıq, filtr və s. Yəni bunlar outreach sosial işçilər tərəfindən paylanılırdı və bu çox təqdirə layiq bir təşəbbüsdür. Azərbaycan üçün aktual olan digər məqam metadon əvəzedici proqramıdır. Bizdə metadon əvəzedici proqramına müraciət edənlərin sayı çox artdı pandemiya müddətində. Bu bir daha onu sübut edir ki, proqramın necə deyir, rayonlara bərabər şəkildə paylanması çox vacibdir. Çünki əksər hallarda pasientlər məcbur olurlar Bakıya gəlsinlər bunun üçün və pandemiya dövrü məsələn ekspertlər müəyyən improvizə yollarına əl atırdılar. Məsələn, metadon adətən bir dozada verilir, gündə bir dəfə. Amma pandemiyaya görə məsələn 2-3 doza əvvəldən pasiyentə verilirdi ki, özü ilə götürə bilsin və ehtiyac olanda özü istifadə etsin, hər dəfə Bakıya gəlmək məcburiyyətində qalmasın. Bu təbii ki, pasiyentə zərərli ola bilər. O xüsusilə də digər tərəfdən biz bilirik başqa ölkələrin timsalında, həmçinin məsələn Azərbaycanın qonşu ölkələrində və yaxud yaxın ölkələrdə, Ukrayna və yaxud Gürcüstanda ki, həmin metadon dərmanı və yaxud metadon necə deyir, preparatı qara bazara satılır. Yəni həkimdən alınır reseptlə lazım olduğu üçün, amma qara bazara satılır və onun müqabilində digər başqa narkotiklər əldə edilir və yaxud sadəcə gəlir üçün.
Məsələn, maraqlı o idi ki, Gürcüstanda dərc olunan nəticələr göstərdi ki, bu zərərin azaldılması punktlarında adətən bilirsiniz ki, pulsuz şpritslər, iynələr paylanılır. Həmin şpritslərin, iynələrin miqdarı artmağa başladı. Məsəl üçün, deyənə qədər əgər istifadəçilər deyək ki, 1 millilitrlik şpritslərdən istifadə edirlərsə, metadonun qara marketə yayılması onu göstərdi ki, istifadəçilər başladılar 5-10 millilitrlik şpritslər istəməyə. Daha çox, necə deyir, bu artıq ona sübut göstərir ki, metadon daha çox istifadə olunmağa başlayıbdı qara marketdən. Halbuki metadon legal dərmandır, o qara marketdə adətən satılmır və onun qara marketə çıxışı birbaşa olaraq pasientlərin özləri üçün aldığı və yaxud başqaları üçün aldığı maddəni satışı deməkdir. Bu Azərbaycan üçün vacib faktordur, çünki metadon proqramı bizdə cəmi 6 dediyim dövlət tərəfindən maliyyələşən müalicə mərkəzlərində verilir. Eyni zamanda maraqlı odur ki, Azərbaycanda bu haqda biz əvvəllər də danışmışdıq. Azərbaycanda detoks yeganə dövlət tərəfindən maliyyələşən necədir, qanın yuduzdurulması prosesi yeganə müalicə növüdür. Amma təbii ki, özünüz də başa düşürsünüz, pandemiya müddətində psixi sağlamlıq çox vacib faktordur. Həm normal insanlar üçün, həm istifadəçilər üçün və yaxud hər hansı digər xəstəliyi olan pasientlər üçün və o periodda psixososial dəstəyə və həmin xidmətlərin inkişafına böyük ehtiyac var. Onlar da minimal saydadır bizdə. Son 1 il ərzində aparılan tədqiqatlardan biz nələr öyrənə bilərik? Birinci olaraq odur ki, bayaq qeyd etdiyim kimi müalicə metodları və onların müxtəlifliyi artırılmalıdır. Bu bizim ölkə üçün çox aktualdır. Bunun əsas səbəbi nədən ibarətdir və yaxud ona təkan verən məqam ondan ibarətdir ki, narkotik istifadəsi ümumiyyətlə artmaqdadır. Regionda, həm Orta Asiyada, həm Qafqazda. Bu da təbii ki, digər xəstəliklərə, məsələn, qanla doğulan virusların, məsəl üçün İİV, QİÇS xəstəliyi və yaxud hepatit C kimi xəstəliklərin artmasına səbəb olur. Bunun qarşısı alınması üçün bizdə müalicə metodları və zərərin azaldılması təşəbbüsləri artmalıdır ölkədə. Bunu bütün tədqiqatlar göstərir regional olaraq. İkinci məqam ondan ibarətdir ki, həssas qrupların ümumiyyətlə professionallara, mütəxəssislərə çıxışı sadələşdirilməlidir. Pandemiya ümumiyyətlə göstərdi ki, digitalizasiya çox vacibdir indiki halda. Amma məsələn, Azərbaycanın timsalında da bilirik ki, ucqar regionlarda olanlar və yaxud kənar rayonlarda yaşayan insanların necə deyir, müalicəyə müraciət etməsi üçün və yaxud lazım olan preparatları əldə etməsi üçün bizdə həmin o digital reseptlərin verilməsi çox vacibdir. Tədqiqat dövründə həkimlər, narkoloqlar danışırdılar ki, onlar şəxsi telefonlarından istifadə edərək sadəcə telefonla reseptlər verirdilər. Məsələn, aptekdən təcili olaraq hansı dərmanları almaq üçün. Nəzərə almaq lazımdır ki, pandemiyanın ilk aylarında apteklərin bəziləri bağlı idi, bəzilərinin iş saatları qısalmışdı və bu da ona səbəb olurdu ki, aptek dərmanlarından istifadə edən şəxslər, məsələn, tramadol və lirik Azərbaycanda çox geniş yayılıbdır və bundan geniş asılılıqlar da var. Bu preparatlardan istifadə edə bilməyən şəxslər üçün təcili, akut müdaxilə lazım olduğu halda, məsələn, o müdaxiləyə insan yetişmir. Təbii ki, bilirsiniz ki, ağır asılılığı olan insanlara təcili müdaxilə edilməzsə, onların həyatına birbaşa təhlükə vardır. Digər məqam öyrəndiyimiz odur ki, statistik məlumatlar yoxdur və bəzi statistik məlumatlar açılmır, yəni ictimaiyyətə çatdırılmır. Bu da bizim üçün çox vacibdir. Növbəti tədqiqatların daha detallı inkişafı üçün biz bilməliyik ki, məsələn, pandemiya dövründə məhz COVID-dən və pandemiya dövründə COVID-in, məsəl üçün, narkotik vasitə ilə istifadəsində olan korrelyasiya nəticəsində dünyasında yaşayan insanların sayı nə qədər idi və ona səbəb olan faktorlar nədir? Bu məlumatlar bizdə yoxdur. Empirik məlumatlar azdır. Bunların inkişafı çox vacibdir. Bunun üçün tədqiqatların aparılmasına dəstək verilməlidir ölkədə. Yəni daha geniş tədqiqatların aparılması üçün məlumatlara çıxışın asanlaşdırılması olmalıdır. Data bazaların yaradılması çox vacibdir və buna bizim üçün bizim bu dəstəyə ehtiyacımız var. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.